الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور انفسنا ومن سيئات اعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له واشهد ان لا اله الا الله وحده لا شريك له واشهد ان محمدا عبده ورسوله صلى الله عليه وعلى اله وصحبه وسلم تسليما كثيرا يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون يا أيها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحدة وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء واتقوا الله الذي تسألون به والأرحام إن الله كان عليكم رقيبا يا أيها الذين آمنوا اتقوا الله وقولوا قولا سديدا يصلح لكم أعمالكم ويغفر لكم ذنوبكم ومن يطع الله ورسوله فقد فاز فوزا عظيما أما بعد فإن أصدق الحديث كلام الله وخير الهدي هدي محمد صلى الله عليه وسلم وشر الأمور محدثاتها فإن كل محدثة بدعة ve kullu bid'atin dalalah ve kullu dalalatin fi'n nar. Summa usikum bi takvallah. Ve hiye vasiyetullah lil evvelin ve'l ahirin. Ve laqad min qablikum ve Emrinizi Allah'tan korkmayı tavsiye Bu Allah Teala'nın hem bize hem bizden evvelki ümmetlere ettiği bir tavsiyesidir. Biz size sizden evvelki ehli kitaba ettiğimiz kimi Allahdan qorxmağı tövsiyə edirik. Və sonra bil ki, dünya həyatı fürsətdir. Fürsətdir bəndələr üçün, Allahın qulları üçün, insanlar üçün qaytsınlar etdikləri zulümlərdən, pozduqları haqlardan. Və elə bir fürsətdir ki, itirildikdə əldə edilməzdir. Və bu fürsətdən bəndələr istifadə etməli ki, aləmlərin Rəbbinin huzuruna çıxanda saf çıxsınlar. Təmiz çıxsınlar, pak çıxsınlar. Rəbbilərinin huzurunda dayananda boyunlarında kiminsə haqqı olmasın. Etdikləri zülm ilə, həddi aşmaqla Allah təalanın huzuruna çıxmasınlar qiymətli bir fürsət bəndə üçün qurtulsun bu zülmlərdən haqlarda təcavüz edibsə həddi aşıbsa zülm edibsə qaytsın zülmündən halallaşsın bu dünyadan çıxdığında Rəbbinin huzuruna çıxdığında buna görə vacibdir qula istifadə etsin bu fürsətdən nə qədər ki bu dünyadadır Nə qədər ki fürsətdir etdiyi zülmlərdən qaytsın. Ondan qisas alınmamışdan öncə halallaşsın, halallaşsın etdiyi kimə zülm edibsə onunla, kimin haqqını pozubsa onunla, yoxsa ki qiyamət günü ondan intiqam alınacaq. Qisas alınacaq. Ona görə dünya fürsətdir. Qiyamət isə intiqamdır. İntiqam alınacaq. Əgər pozmusansə bu haqqları. Ona görə əmanəti qaytar. Vəfalı ol. Haqqa girmisənsə qaytar insanların haqqını. Zülm etmisənsə dön zülmündən. Axirət diyarı qisasdan başqa bir şey deyil. Bu dünyada dinar, dirhem ola bilər, lakin axirət diyarında nə dinar olacaq? Nə dirhəm olacaq, heç bir şey olmayacaq dünya həyatından. Dünya azıqəsindən istər bu dünyada malın çox olsun, istər az olsun, lakin axirət diyarında verməyə nə dinarın olacaq, nə dirhəmin olacaq. Yalnız verəcəyin nə olacaq? Savabların və ya alacağın nə olacaq? Günahlar. Başqalarının günahları, hansı ki, girmisən haqqlarına. Ya savablarımı verəcəksən onlara, ya onların günahlarını alacaqsan. Hansı ki Allah Teala savabları, günahları bu dünyada edilən əməllərin əvəzi olaraq mükafatı və ya cəzası olaraq əmr edir. Ona görə də İmam Əhmədin Müsnədində rəvayət etdiyi hədisi fikirləş, hansı ki həmçinin İmam Buxari də Ədəbul-Mufreddə rəvayət edir. Peygamber sallallahu alayhi ve sellem'lə. Eləcə də İmam Hakim öz müstədrekində Abdullah ibn Uneystan radiyallahu anhudan deyir ki, Peygamber sallallahu alayhi ve sellem dedi ki, insanlar qiyamət günü ayaqyalın, çılpaq, sünnətsiz həşr olunacaqlar. Və dedilər ki, ya Rasulullah, necə ayaqyalın, çılpaq, necə sünnətsiz, necə Deyir ki, sallallahu alayhi ve sellem onlarla heç bir şey olmayacaq. Və bəzi rəvayətlərdə gəlib ki, necə xalq olunublar, elə qalxacaqlar. Və sonra binsəs bir, səs, bir calçı səslənəcək və eşidəcəklər onu. Uzaqda olan, yaxında olan kimi eşidəcək. Və deyiləcək, "De, həmin o səs eşidiləcək olaraq" və deyəcək ki, Allah Teala "Ənəl-Məlik uən-Ədd" deyən, mənəm hökmudar, mənəm sahib. Mənə hakim. Heç kim cəhənnəm əhlindən heç kim cəhənnəmə girməyəcək ta ki cənnət əhlinin üzərində olan haqqlarını ödəməyincə. Və sonra deyir ki, və cənnət əhlindən heç kim cənnətə girməyəcək. Hətta cəhənnəm əhlindən olanların onlar üzərində olan haqqını ödəməyəcək, ödə, ödə, ödəməyincə. Və sonra deyir ki, hətta kiməsə bir şillə vurubsa belə. O haqq ödənməyincə heç kim nə cənnətə, nə cəhənnəmə girməyəcək. Yəni haqqlar ödənməyincə heç kim cənnətə, cəhənnəmə girməyəcək. Səhabələr dedilər ki, ya Rasulullah, necə ödəniləcək o haqqlar? Biz həşr ollanda ayaqyalın, çılpaq, sünnətsiz heç nə olmayacaq bizdə. Dedin ki, heç nə olmayacaq. Necə ödəyəcəyik? Deyir ki, bil hasenati və səyyat. Yaxşılıqlarla və pisliklər, yəni savablarla və günahlarla, yəni intiqam alınacaq. Qisas alınacaq. Haqqı pozmuş kəsdən, zülm etmiş zalımdan. Ona görə də kimin zülmü varsa, tövsiyədir ki, halallaşsın. Boynunda haqq varsa, kiminsə haqqına girmişsə, zülm etmişsə məzlumdan halallaşsın yoxsa ki qiyamət günü məzlum qisas alacaq ondan. Sababları alınacaq. Və sababları tükənibsə günahlarından yüklənəcək. Ona görə də həqiqət budur. Necə baxırsan bax. Hansı gözlə baxırsansa bax. Ona görə peyğəmbər sallallahu əleyhi və səlləm müflis adlandırıb o kəsləri. Müflis hansı ki iflasa uğrayıblar. Xəsarətə oğurublar və soruşur səhabələrindən Bilirsinizmi müflis kimdir? Müflisin kim olduğunu soruşur. Üslub əzəmətli üslubdur. Diqqət etsinlər. Başa düşürlər yoxsa yox. Və soruşur onlardan müflis kimdir bilirsiz? Və deyirlər ki biz müflis hesab edirik o kəsi ki onun nə dirhemi var, nə dinarı var. Peyğəmbər sallallahu alayhi və sallam isa xəbər verir onlara həqiqi müflisi bir xeyr. Müflis o kəs deyil ki, dünya malından yəni heç nə yoxdur, xeyr. Və ya dinarı yoxdur, dirhemi yoxdur. Hədisdə İmam Müslim rivayet edib, Abu Hurayradan. Ona görə fikir ver, deyir ki, xeyr. Müflis o kəs deyil ki, yəni dinarı, dirhemi yoxdur. Lakin nə deyir? Deyir ki, həqiqətən ümmətimin Müflisləri o kəsdərdir ki, qiyamət günü gələcəklər namazla, oruzla, zəkatla, fikirlə? Demədi namaz qılmayanlar yox. Namazla gələcəklər. Namazı olanlar, orucu olanlar, zəkatı olanlar, hansı ki Allah yanında qəbul olunan əməllərlə gələcəklər. Lakin deyir ki, Peyğəmbər sallallahu alayhi və sallam qiyamət günü gələcəklər namazla, zəkatla Orujla, yəni elə hesab edəcəklər ki, əzəmətli səhabələri var. Lakin buyurur ki sallallahu alayhi və sallam bahar ad onların getdiyi, yer, işarə edir ona, deyir ki, yati atisha tama hada, gələcək bunu söyüb. Yəni filan kəsə söyüb. Va qaza fa hada və bunu ona iftirahatı filan kəsə. Vu akala ma la hada filan kəsin malını yeyib. Va safaka de ma hada filan kəsin qanuna axıdır bu adara bu hada filan kəsi vurub feyu'ta hada min hasanatihi və hada min hasanatihi və onun savablarından filan kəs götürəcək və filan kəs götürəcək savablarından fə idə fəniyat feyn fəniyat əgər qurtarsa savabları qabl en yuqda hökm olunmamışdan qabaq savabları qurtarsa nə edəcəklər bu xidə min xatayahum fəturiha alayhi thumma turiha finnar sonra onların günahlarından götürəcəklər Köməkçi zülm edib, kimi vurub, kimi söyüb, kimin qanını axıdıb, onun günahlarından götürəcəklər, atacaqlar onun üzərinə və sonra cəhənnəmə atacaqlar. Buna görə kimdir müflis düşün? Müflis həqiqi müflis kimdir? Heç kim müflis olmaq istəmir, heç bir insan. Hamı istəyir ki, varlı olsun. Heç kim iflasa uğramaq istəmir. Hamı malı sevir. Belə xalq olunub insan fitrəti. وَتُحِبُّونَ الْمَالَ حُبًّا جَمًّا سiz çox hərsliliklə malı sevirsiniz. Yəni yığara və inehü li və inehü li hubbil xeyr lä şədid. İnsanı vəsf edir. Bilirik ki, o mal yığmağa çox hərslidir. Xeyirə çox hərslidir özü üçün. İnsan belədir, lakin bax halına müflis həqiqətən nədir bax. Dinar dirhemi itirmiş yox. Ona görə soruşur ki, kimdir müflis? Dirlər ki, bizdə müflis dinarıdir, həm olmayan. Müflisi necə başa düşürlərsə, lüğəvi mənada elə cavab verirlər. Elə bilirlər dinar dirhəmi dünyası olmayan. Lakin həqiqətdə müflis Peyğəmbər sallallahu alayhi və sallam bəyan edir ki, axirət müflisidir. Axirətini iflas etmiş kəsdir, axirətini xəsarətə uğratmış kəsdir, dünyada varlı olsa belə. Ona görə də deyir ki, ümmətimdən müflis Qiyamət günü gələcək orucla, namazla, zəkatla. Nədir iflasının səbəbi həqiqətdə zülm. Həddi aşmaq başqalarına qarşı. Təcavüz etmək, haqqlarına girmək. Ona görə də deyilir ki, feyuqtasu minhu ondan intiqam alınacaq. Və vəzri rivayətlər gəlir ki, feyuqad oturdulacaq və intiqam alınacaq olaraq ondan və götürüləcək savablarından hökm olunmamışdan qabaq savabları qurtarsa zülm etdiklərinin günahlarından götürüləcək və sonra atılacaq onun üzərinə sorodu atılacaq. Ona görə hər kəsən öz odunu bu dünyadan götürür. Bu dünyadan götürür aparır odunu. Baxmaraq cəhənnəm alovu hazırdır asilər üçün, kafirlər üçün, lakin hər kəsən o payı bu dünyada qazanır. Ona görə baxsaq iflasın səbəblərini görərik ki, sözdür əsas və əməldir. Hansı ki, insanlar edirlər onu. Haqlardır, hansı ki, insanlar pozurlar və əsas da dilləri ilə. Ona görə də Resulullah (s.ə.s) gələcək bunu söyüb, onu vurub, obisinin qanını axıdıb, iftira atıb. Və nəticə də nədir? Cəza da nədir? Alov, od. Ona görə deyir ki, tumma tur həfindən. Sonra o da atılacaq alova, cəhənnəm alovuna, hansı ki, yığıb özü üçün bu dünyadan. O alovu. Və səbəb nədir? Danışmaq. Kəlmə əsas dil. Bir kəlmə hansı ki, ən böyük səbəblərdən də insanı iflasa uğratmağa, müflis etməyə, xəsarətə uğratmağa axirət xəsarətindən danışılır. Ona görə Allah Taala bəyan edib ki, pis söz şeytanın ədavətindəndir. Şeytanın ədavət salmağına səbəbdir. Və qul li ibadi yəqulul lati hi ahsan. İnə şeytanə yənziə beynhum. Bəndələrimə deyə yaxşı söz danışsınlar. Həqiqətən şeytan onlar arasında ədavət salır. Ona görə kəlmə hansı ki kəsir insan fikirləşməlidir ki yazılır. Nə danışır yazılır. Ma yulfazu min qawlin illa ladayhi raqibun atid. Tanışılan elə bir kəlmə yoxdur ki, hazır da yanıb yazan gözətçilər olmasın. Yəni mələklər, hansı ki yazırlar, sağ-sol çiyinlərədirlər, yazırlar. Vuqide al-kitabu fa tara al-mujrimina mushfiqin mimma fi. Sonra kitab qoyulacaq. Önümüzə qoyulacaq kitab. Və deyir ki, Allah Teala günahkarlar baxacaqlar, məyus olacaqlar onda olandan və ya qorxuya düşəcəklər. O kitabda olanlardan, yazılanlardan, və yequluna ya vaylatana mal hada kitab. La yagadiru sagiratan və la kabiratan illa ihsaha. Deyəcəklər ki, vay olsun halımıza. Bu nə kitabdı və belə nə kiçik, nə böyük. Nə varsa hamısı yazılıb. Bir kəlmə, hansı da səbəbdir hələ üçün bəndənin və ya nicata çatması üçün səbəbdir. Peyğəmbər sallallahu alayhi və sallam buyurur ki, qul Allahın razılığı üçün bir kəlmə danışar, Allah Tala onunla onun dərəcəsini yüksəldir. Və Allahın qəzəbi üçün və ya qəzəbində bir kəlmə danışar, Allah Tala onu cəhənnəmə qərq edər bu kəlmə səbəbiylə. Ona görə dil əzəmətli səbəbdir xəsarətin, iflasın, müflisliyin. İnsan əgər onu idarə etməyi bacarmırsa, səbəbdir xəsarətə. Peyğəmbər sallallahu alayhi ve sallam buyurur ki, kimmi Və kimə Allah Teala qoruyarsa, iki, iki çənəsinin arasında olandan və iki ayağının arasında olandan cənnətə daxil olar. Səbəbdir dil cəhənnəmə girmək üçün və səbəbdir dil digər əzələrin fəsad olması üçün. Ona görə buyurur ki, sallallahu alayhi və sallam Adəm övladı hər sabahladığında bütün əzələləri dili təkfir edir. Yəni dili danlayır pisdir. Deyirlər ki, anşəduk Allahu fina. Allah'a and verir səni. İn istiqam təsdaqamla. Əgər sən düz olsan, biz düz olacağıq. Əgər sən əyləsən, biz əyiləcəyik. Və ən böyük fəsat dilin Allahın dini ilə istehza etməkdir. Və din sahibləri ilə istehza etməkdir. Xüsusən də peyğəmbərlə, səhabələri ilə, bəzəmətli Böy şiddətli əzab var onlar üçün. Peyğəmbər sallallahu əleyhi və səlləm şiddətli istidə Tabuq döyüşünə çıxanda bəziləri səhabələrin yanında olan bəziləri münafıqlarla istehzala eddilər. Qarilərlə, səhabələrlə dedilər ki, görəcəy indi necə vuruşacaqlar. Biz onları ancaq qarınlarını doyuduran görmüşük çox. Və döyüşdə də, düşmənlə qarşılaşanda da ən qorxaq görmüşük. Görə indi necə olacaqlar? Kiminə istehzal eddilər? Səhabələrlə, qarilərlə, Quranın daşıyıcıları ilə Peyğəmbər sallallahu alayhi və sallama ayə nazil oldu. Zəlafatdaşırdılar. Lakin istehzadırdılar. Cəbrayil ayə nazil etdi. "Qulə billahi və ayatihi və rusuli kuntum tastehzun" deyə Allahla ayələri ilə El sinan istəyədésiniz, la tahtəthəru qad kəfrtum bədi imanikum. Üzür gətirməyin, iman etdikdən sonra kafir oldunuz. Və gəlir ki, yapışmışdılar Peyğəmbər sallallahu əleyhi və səlləm-in dəvəsinin üzəngisindən və bəzilərinin ayaqları dəyirdi daşlara qanlıyırdı. Dirdilər ki, ancaq danışırdıq, söhbətləşirdiq, zarafatlaşırdıq. Peyğəmbər sallallahu əleyhi və səlləm ancaq bu ayəni oxuyurdu. Ona görə dil Əzəmətli müsibətlərin səbəbidir kəlmə hansı ki insan onunla haqqları tapdalayır. Fikir ver Peyğəmbər sallallahu əleyhi və səlləm müflisi bəyan edəndə beş şeyə toxundu hansı ki səbəbdir insanı axirət müflisi etsin. Ən birinci nə dedi? Dedi ki şətəməhə və qəzəfəhə. Söydü filan kəsi, iftira etdi filan kəsə. Bu nədir? İnsanın namusuna dil uzadıb ədavət aparmaqdır. Və sonra dedi ki, "Və kələmə alə hədə". Və filan kəsin malını yedi. Bu da malı qarşı ədavətdir. Kimlərinsə malına qarşı ədavətdir. Haqqının pozulmasıdır. "Və səfakədəmə hədə və darəbə hədə". Filan kəsin qanını axıtdı və ya filan kəsi vurdu. Bu da nəfsə ədavətdir. Qan axıdmaq ədavətdir. Hansı ki, dinimiz bilir ki, qoruyub nəfsi, qanı, qoruyub namusu, qoruyub dini, qoruyub ağlı. O cəhə Peyğəmbər sallallahu alayhi və sallam Veda Həccində nə deyir? Deyir ki, haramdır sizə, yəni müsəlmanlara xitab edir. Haramdır sizə bu günün haramlığı kimi, bu şəhərin haramlığı kimi, bu yerin haramlığı kimi nə? Malınız, qanınız, namusunuz, canınız. Haram edib İslam dini Allah təala elçisi hansı ki, bunları pozan həqiqi müflis odur. Dünya if müflisliyi rahatdır. Dünyada müflis olmaq, ondan qurtulmaq rahatdır. Ya varlanacaqsan, çıxacaqsan müflislikdən, ya da ki dünyadan keçəcəksən, qurtaracaq canın bu müflislikdən. Lakin axirət müflisliyi ağrıcı, ağrıdırıcıdır. Əbədidir. Müsibətdir, bəladır. Bu bir xəsarətdir. Onunçu da qul düşünməlidir, ağl sahibi düşünməlidir Peyğəmbər sallallahu alayhi və sallamın bu hədisini. Və həmçinin digər hədisləri, hansı ki, işarə edib ki, haqlara girməyəsən, müflis olmayasan deyə. Əbu Hüreyra radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu alayhi və sallam dedi ki, kimin boynunda qardaşına qarşı etdiyi bir zülm varsa, qiyamət günü dinar dirhem olmayan gün gəlməmişdən qabaq halallaşsın. Halallaşsın. O zülmü aradan qaldırsın. Çünki qiyamət günü gələndə artıq qaldıra bilməyəcək. O gün dinar deyir, həm olmayacaq. Dedi ki, o gün ancaq qisas var. Ona görə hesaba çəksin nəfsini. Hesaba çəkilməmişdən qabaq ölçsün, bitsin, ölçülməmişdən qabaq. Və Allah təalaya arz olunmamışdən qabaq. Yawma tu'raduna la takha minkum khafi. O gün Hamınız arz olunacaqsız Allah Ta'laya, məhşərə çəkiləcəksiz və sizdən heç nə gizli qalmayacaq. Heç bir sir gizli qalmayacaq. Allah Ta'la bizə şedid faydalanlardan üçün. Aqulu ma tasmaun və astəğfirullah li və lakum və li sayrəl muslimin min kulli dam. Fa'stəğfiru innəhu gəfur rəhim.